Tibbi razı bölmələrinin idarəetmə birliyinin icraçı direktoru Vüqar Qurbanovun təqdimatı ilə bəzi tibbi müəssəllərinə yeni direktor və direktor müavinləri təyin ediliblər. Hacıqabul rayonu mərkəzi xəstəxanasına Natiq Əliyev, Sumqayıt rayonu mərkəzi xəstəxanasına Loğman Haclı bədəllə. Laçın rayonu mərkəzi xəstəxanasına isə Orxan Cəbrayilov direktor vəzifəsini icra edəcəklər. Hacıqabul rayonu mərkəzi xəstəxanasının direktoru Natiq Əliyev ixtisasçı infeksionistdir. O bu təyinatadək mərkəzi neftçilər xəstə sanasının sənaye tibabət bölməsinin müdir təbibin infeksionist xəstəliklər üzrə işçi qrupunun üzvü olub Səmiray rayon mərkəzi xəstəxanasının direktoru Loğman Hacıbədəli ixtisasca oftalmoloqdur. Yeni təyinatədə akademik Zərifə Əliyeva adına Milli Oftalmologiya Mərkəzinin keçmiş elmi işçisi, oftalmoloq cərrah kimi fəaliyyət göstərib. Laçın rayon mərkəzi xəstəxanasının direktoru Orxan Cəbrayilov ixtisasca terapevtdir. Bundan əvvəl sözü gedən xəstəxanada təcili tibbi yardım şöbəsinin müdiri vəzifəsində çalışıb. Eyni zamanda Hikmət Fərəmazov Quba rayon mərkəzi xəstə anasının direktor müavini, ilkin səhiyyə xidmətinin rəhbəri, Güllü İbadova Bakı Baş Səhiyyə Mərkəzinin direktorunun tibbi xidmətin təşkili üzrə müavini, İlnur Abdullayev isə Ağcaqöyüdə rayon mərkəzi xəstəxanasının direktor müavini, baş həkim vəzifəsinə təyin ediliblər. Quba rayon mərkəzi xəstəxanasının direktor müavini, ilkin səhiyyə xidmətinin rəhbəri Hökmat Fəraməzov ixtisasçı terapevtə. O bu vəzifəsinə də sözü gedən xəstəxananın statistika bölməsinin müdiri olub. Bakı Baş Səhiyyə Mərkəzinin direktorunun tibbi xidmətin təşkili üzrə müavini Güllü İbadova ixtisasca oftalmoloqdur. Yeni təyinatədə Laçın rayon mərkəzi xəstəxanasının direktoru vəzifəsində çalışıb. Ağcabədi rayon mərkəzi xəstəxanasının direktor müavini baş həkim Elnur Abdullayev ixtisasca anesteziyoloq reanimatoloqdur. Bundan əvvəl Mərkəzi Neftçilər xəstəxanasının təcili tibbi yardım şöbəsinin müdir vəzifəsini icra edib.